Paytaxtın Nəsimi rayonunda yol nəqliyyat hadisəsi baş verib. Qəza 4-cü mikrorayon dairəsində qeydə alınıb. Lada Granta markalı avtomobilin sürücüsü dairədə idarəetməni itirərək Xəzər markalı nəqliyyat vasitəsinə çırpılıb. Nəticədə Lada aşıb. Qəza zamanı Ladanın sürücüsü xəsarət aldığından xəstəxanaya yerləşdirilib. Hər iki avtomobilə ciddi ziyan dəyib. Qırmızıdan keçmisiniz? Yox, qardaş, yolumu buradan gəlirdim, o da yuxarıdan düşürdü belə. Dün mənim düz buradan gəldi, mənə dəydi, açdı, getdi, girdi ora. O maşın da? Hə, o maşın açdı mənə dəydi, açdı, getdi, girdi ora. Düz mən yolumu girdim, o düz aşağı gəldi yuxarı. Sizin avtomobildə xəsarət olmayan mı? Yox, bizdə heç bir xəsarət almadı. Mənim bu sürmaqdan onu girdi. Rulu kim tərdim onda? Vallahi bilmirəm nə üçün. Onda toruz tutmadı da. Onu bilirəm ki, elə gəldi ambulans getdi, heç nə bilmədim ortada nə oldu. Elə ortada qalan mən oldum. Əraziyə Nəsimi rayon yol polis idarəsinin əməkdaşları cəlb edilib, avtotexniki ekspertiza təyin edilib, faktla bağlı araşdırma aparılır.